reala baxırsınız, dünən akşam saatlarında Azərbaycan incəsənətinə ağır itki üz verdi. Xalq artisti Yalçın Rızazadə uzun müddət idi ki, mübarizə aparırdı ağır xəstəliklə və təəssüf ki, dünən məğlub oldu. Hazırda mərhumun yaşadığı binanın qarşısındayıq və bir neçə andan sonra onunla vida mərasimi keçiriləcək və mərhum Lənkəranda dəfn olunması üçün yola salınacaq. Və yanımda müsahibim Yalçın Rızazadənin övladı Mətin Rızazadə var. Allah rəhmət eləsin və son günlər necə idi vəziyyət? İstəyir bu barədə danışasın. Bildiyiniz kimi Yalçın mənim bir ilə yaxında Türkiyədə müalicə alındı. Cənab Prezident İlham Əliyev, birinci xanım Mehriban xanım Əliyeva, onların dəstəyi ilə Heydər Əliyev fondu öz üzərinə götürdü Yalçın müəllimin müalicəsini və Yalçın müəllimə ömür bəxş adından, öz ailəmiz adından və bütün Yalçın müəllim sevənlər adından Cənab Prezidenti, birinci xanımız Mehriban xanım Əliyevanı və onların bütün ailəsinə təşəkkürümü bildirirəm ki, Yalçın müəllimi bizim yanımızda biraz artıq qalmasını bizə köməkliyi göstərirlər. Və Yalçın mənim iyun ayının 15-i Bakıya qayıtdı, səhhəti yaxşı idi, xeyləm gəlmişdi. 6 ay, 5 ay yaxşı idi və son 1 ayda səhhəti pisləşdi. Və demək olar ki, bu sonuncu bir həftədə artıq çox pis idi. Allahdan rəhmət diləyirik və sizə də səbr arzulayırıq. Azərbaycan incəsənətinə Yalçın Rızazadə çox böyük töhfələr vermişdi və əminik ki, illər ötsə də nə Yalçın Rızazadə unudulmayacaq, nə də onun Azərbaycanın estrada sənətində, filmlərində, ümumiyyətlə Azərbaycan incəsənətində qoyduğu iz heç vaxt silinməyəcək. Hələlik.